Soyuq havalarda immunitetinizi gücləndirmək üçün aptekə getməyin. Təbii bal bütün dərmanlardan daha güclüdür. Sizə Astara və Lerik dağlarının təbii balını təqdim edirik. Üstəlik 3 kilogram bal alana 1 kilogram hədiyyə. Rusiya Müdafiə Nazirliyi 40 min erməninin Dağlıq Qarabağa qayıtdığını bildirir. Yerli ermənilər isə Xankəndindəki ev və dükanlarını satışa çıxarır. Ermənilər qaçır, ruslar isə onları geri qaytarır. Maraqlıdır, Qarabağda nə baş verir? Siz Bir Bax kanalındasınız. Diqqətiniz bizdə olsun. Ermənilər Azərbaycan şəhəri Xankəndindəki evləri və dükanlarını satışa çıxarırlar. Bu, müharibədən sonra yaranmış yeni tendensiyadır. Bu barədə erməni saytlarında çoxsaylı elana rast gəlmək olar. Portaldan aydın olur ki, son vaxtlar Xankəndindəki ermənilərin öz daşınmaz əmlaklarını satışa çıxarması halları artıb. Diqqət çəkən nüans satışa çıxarılan evlərin əksəriyyətinin mebel və məişət avadanlıqları ilə birgə alıcılara təklif edilməsidir. Mənzillər kvadratından asılı olaraq 35.000-45.000 dollar civarındadır. Bu, heç də əmlak bazarında canlanma yaranmasından qaynaqlanmır. Ermənilərin ümitsiz olmasının səbəbi Xankəndində necə yaşamağı götür-qoy etməsidir. Onlar anlayırlar ki, bu vəziyyətdə yaşamaq çətin olacaq. Doğrudur, Rusiya Müdafiə Nazirliyi 40 min erməninin Dağlıq Qarabağa qayıtdığını bildirir. Amma bir tərəfdən də onlar evlərini satışa çıxarırlar. Təbii ki, Rus sülhməramlılarının və Azərbaycan əsgərlərinin nəzarəti altında yaşamaq onlar üçün asan deyil. Üstəlik, gələcəkdə Ermənistana gediş-gəliş, iş təminatı onları düşündürür. Həmçinin bölgənin inzibati quruluşu, pasport məsələləri, hüquqi məsələlər ermənilərdə gələcəyə böyük pesimizm yaradıb. Ermənilər üçün bu həzm edilməsi çətin olan bir məsələdir. Bu baxımdan evlərin satışa çıxarılması azərbaycanlılara yeni imkanlar açır. Xüsusən Xankəndilər və imkanlılar fürsətdən istifadə edə bilər. Ümumiyyətlə, Azərbaycan rəsmi kanallar vasitəsilə Xankəndində ev və obyektləri almaqda maraqlı ola bilər. Bununla azərbaycanlıların öz şəhərinə qayıdışını, köçünü təmin etmək mümkündür. Düzdür, hələlik bu proses ağır görünür. Azərbaycanlılar orada qalacaq ermənilərlə qonşu olmaq, birgə yaşayış haqda hələ təsəvvür etmirlər. Amma gec-tez Xankəndinə dönməliyik. Sadəcə bu işi necə etməliyik? Bu siyasəti həyata keçirməyə mexanizm olmalıdır. Birinci növbədə Xankəndində yaşamış azərbaycanlıların sayı açıqlanmalıdır. O cümlədən bu şəhərə gediş-gəliş tədricən təşkil edilməlidir. Hətta hazırda Arayik Arutyunyan və dəstəsi orada qalırsa belə, Xankəndi bizim şəhərdir. Rus sülhməramlılarının müşayiəti ilə ən azı Xankəndili insanlarımızın ora səfərlərini həyata keçirməliyik. Əgər ərazi bütövlüyümüz bərpa olunubsa, öz torpaqlarımızda hərəkət sərbəstliyimiz olmalıdır. Əsən Ağdamdan olan, elə bu yaxınlarda düşməndən azad edilmiş ev eşiyini ziyarət etmiş deputat Aqil Abbas yeni müsafata bildirib. Stat, əvvəla öz evimi mənə sata bilməzsən. Sən kimsən ki, mənə evimi satırsan? Əgər gedirsənsə, rədd ol, get. Yaşayırsansa, qal vətəndaşlığımızı qəbul et. Yaşa. Yox, istəmirsənsə, o İravan, o da sən. Hərçənd heç Ermənistana gedəcəklərinə inanmıram. Yəqin başqa respublikaya köçəcəklər. Rus sülhməramlıları nə qədər erməni qaytarsa da faydası yoxdur. Real statistika var. Hadisələr vaxtı nə qədər adam olub, nə qədər uşaq doğulub, o rəqəmlərə uyğun sayda əhali yaşayacaq. Amma Ermənistanda məcburi gətirib Xankəndinə, başqa yerlərə süni şəkildə köçürmüsənsə, onlar çıxarılacaqlar. Çünki ortada qanun, bəyanat var. Onlar gedəcəklər, biz də qayıtmalıyıq. Sadəcə buna vaxt lazımdır. Politoloq Elxan Şahinoğlu yeni müsahibədə bildirib. Bundan sonra ağıl oyunları başlayır. Ordumuz böyük ərazi işğaldan azad edib, amma Xankəndə əsgəran hələ də separatçıların nəzarətindədir. Biz indi elə ağıl oyunu aparmalıyıq ki, onlar Azərbaycan pasportu daşısınlar. Qanunlarımız orada işləsin. Bakıda ev almaq çətindir. Kredit şərtləri, faizlər ağırdır.
Amma dövlət şərait yaratmalıdır. Xankəndində ev almaq istəyənlərə yumuşaq şərtlər təklif edilməlidir. Sosial mediada xeyli adam köçməyə hazır olduğunu bildirir. Düzdür, Şuşaya hamı köçəcək, amma kritik Xankəndinə köçmək biraz çətin məsələdir. Amma zamanla bu məsələlər də adiləşəcək. Bugünlük bizdən bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Növbəti videolarımızda görüşənə dək. Hələlik.